Əziz dostlar, əziz izləyicilər, bugün 2 oktyabr, gördüyünüz bax bu sürü satılır. 450 baş heyvan əziz dostlar, kanala abunə olub like verməyi unutmayın. 450 baş heyvanın içində əziz dostlar, haradasa bax sizə deyim, 250 dənə, 300 dənə belə birinci, ikinci qardaş şişək var. Ətraflı çəkəcəm, baxın, kanala da abunə olub like verməyi unutmayın əziz dostlar. 450 başdır. İçində də 20 dənə bax belə erkəyə var. 20 dənə. Kim heyvan götürsə erkəkdən də razılaşıb vermək olar. Əziz dostlar, heyvan malla da barter olunur. Mal heyvanı ilə barter olunur. Mal və maşınla barter eləmək olar. Heyvan yəni sərfəli qiymətə deyilir. Baxın, bunlar hamısı birinci, ikinci qarnadır. Baxın bunlara. Maşallah olsun, heyvan super heyvandır. Ətrafını çəkəcəm, baxın. Bunlar hamısı birinci, ikinci qarnadır. Yəni heyvan təcili şəkildə satılır, barterdə olunur. Baxın əziz dostlar, qomrallar birinci qarnı qızıl yelin. Ətraflı çəkib əlaqə nömrəsini yerləşdirəcəm, bax. Bunlar hələ toğuludur, heç biri doğulur. Baba, bunları görsünüz əziz dostlar. Bunların hamısı birinci qarnadır. Birinci, ikinci qarna şişəklərdir. Kim istəsə, əlaqə nömrəsini yerləşdirəcəyin, gəlib əlaqə saxlayıb baxa bilərlər. Dediyim kimi, heyvan malla da barter olunur, maşınla da. Görsünüz bunları əziz dostlar. Bunlar hamısı birinci qarnadır. Baxın, bunlara baxın. Hamısı quyruğu qırıq sortdur. Ay maşallah olsun. Baba, bunlara baxın. Bunlar hələ doğmuyor heç biri. Baxın, bax, bunlar xam şişək. 20 dənə də bax belə erkəyi var, 20 dənə. Bunlar birinci qarnadır hamısı.